Xoş gördük hər biriniz, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Və bu gün də sizin üçün çox maraqlı bir mövzu ətrafında fikir mübadiləsi aparmaq istəyirəm. Düşünürəm ki, həm dünya ictimaiyyəti, həm də Azərbaycan ictimaiyyəti üçün çox maraqlı olan koronavirusla bağlı bugün söyləyəcəyim fikirlər sizin diqqətinizi çəkəcək. Siz də öz mövqeyinizi ortaya qoymuş olacaqsınız. Bildiyiniz kimi, artıq bir neçə aydır ki, dünya və eləcə də Azərbaycan mətbuatında, sosial şəbəkələrdə koronavirusla bağlı müxtəlif fikirlər, düşüncələr paylaşılmaqdadır, bölüşülməkdədir, yayılmaqdadır. Amma əlbəttə ki, bu informasiya bolluğu çərçivəsində ictimaiyyətimiz kimin doğru, kimin yanlış danışdığını da ayırt edə bilmir. Çünki məsələnin mahiyyətindən deyil, əsas məzmunundan danışılır. Əlbəttə ki, bütün bu proseslər çərçivəsində bir kölgə tendensiyası da müşahidə edilməkdədir. Bu kölgə tendensiyası da Azərbaycanın radikal müxalifətinin apardığı amansız koronavirus təbliğatı ilə bağlıdır. Öncə onu qeyd edim ki, bugün Azərbaycan Xalq Cəbhəsi Partiyasının başlatdığı koronavirus təbliğatı Azərbaycan ictimaiyyətinə, Azərbaycan cəmiyyətinin üzvlərinə, insanlarımıza, xalqımıza ümumən çox böyük psixoloji zərbə vurur. Çünki Əli Kərimli, Sevinc Osman qızı, Qənimət Zahid, Əli Kərimlinin Emil Səlimov, İlham Hüseyin, Nicat Abdullazadə, Ayaz Məhərrəmli kimi eyni zamanda Cəmil Həsənli, Gültəkin Hacıbəyli, Tofiq Yaqublu kimi trollarının paylaşdıqları yanlış məlumatlar, informasiyalar cəmiyyətimizdə çox böyük çaşqınlıqlar yaradır. Əlbəttə ki, bütün bunlara mən qayıdacağım, bu barədə öz fikirlərimi deyəcəm, sizə aydın bir mənzərə formalaşdıracağım ki, əslində Əli Kərimli və onun troll komandası necə yalan danışır və bu yalanlarını hansı məqsədlə kimlərə xidmət etmək üçün ya danışırlar, yayırlar. Birincisi, istərdim sizə koronavirusla bağlı əsas mahiyyəti, əsas məsələnin məğzini izah edeyim. Əli Kərimli nə qədər inkar etməyə çalışsa da, koronavirus prosesi bir geosiyasi məsələdir. Siz də yaxşı bilirsiniz ki, koronavirusla bağlı ilk informasiyalar Çindən gəldi. Çində böyük bir şəhər daxilində bu virus yayıldı. Təxminən 100-200 insanın bu barədə yoluxduğunu, 5-10 nəfərin öldüyünə bağlı ilkin informasiyalar gəldikdən sonra artıq dünya ictimaiyyətində bir qorxu formalaşmağa başladı. Bu qorxunun da formalaşmasının əsas səbəbi ondan ibarətdir ki, bundan əvvəlki illərdə quş qripi, donuz qripi kimi xəstəliklər də Çindən başlamışdı. Əlbəttə ki, xəstəlik deyiləndə insanlar daha çox səhhətindən, orqanizmindən bir növ ehtiyat etdikləri üçün məsələnin mahiyyətinə varmadılar, məzmunu ilə məşğul olmağa başladılar. Amma pərdə arxasında qalan geosiyasi, geoiqtisadi məsələləri nəzərdən qaçırdılar. Siz hər biriniz bilirsiniz ki, uzun müddətdir ki, Amerika Birləşmiş Ştatları və ümumən qərb dünyası Çinlə ticarət müharibəsi aparırlar. Onlar Çinin bu ticarət müharibəsində geri çəkilməsini tələb edirlər, hətta ondan kompensasiya, güzəşlər də tələb etməkdən çəkinmirlər. Hətta son məlumatlara görə Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump güzəşli ticarət müqaviləsinin imzalanması ilə Çindən təxminən 700 milyard dollar təzminat tələb edib. Əlbəttə ki, Çin də çox böyük dövlətdir, güclü dövlətdir. Çini nə müharibə ilə, nə silahla, nə siyasi təzyiqlə, nə kosmos silahları ilə, nə sputniklərlə qorxutmaq mümkün deyil. Amma Çində əhalinin sıx olması, Çində əhalinin geniş bir belə deyə, ərazidə deyil, bir məkanda çox sıx yaşaması əlverişli şərait yaradır ki, orada bu cür viruslar yayıb, qorxu yaratmaq, ümumən Çin iqtisadiyyatını çöktürməkdir. Və həmin koronavirusla bağlı informasiyanın yayılmasından sonra və dünyanın mətbuat şəbəkəsi də bunu tirajladıqdan sonra Çində fəaliyyət göstərən minlərlə şirkət bu ölkədən qaçdı. 100 minlərlə insanları işdən çıxartdılar, iş yerləri ixtisar olundu. Şirkətlərin səhmləri düşdü. Bir növ belə deyək, Çinin bugünə qədər olan o sabitlik və stabillik sərmayə
məkanı kimi imici demək olar ki, pozuldu. Və Çində bugün iqtisadiyyatın bərpası ilə bağlı deyil, sırf koronavirusla məşğul olduqlarından arxa tərəfdə maliyyə və iqtisadiyyat məsələsində virusu yayanlar artıq qazanmaqdadırlar və Çini güzəştə hazırlayırlar. Növbəti virusun yayıldığı məkanlardan biri kimi də həm dünya mətbuatı, həm də Azərbaycanda geniş ajitaj yaradıldığı bir məkan da, ölkə də İran oldu. Siz yaxşı bilirsiniz ki, İranla Amerika Birləşmiş Ştatları artıq 20 ilə qədərdir ki, bir-biri ilə didişmədədirlər və hətta elə bir təsəvvür formalaşır ki, bu gün sabah müharibə olacaq. Hətta bir neçə ay bundan qabaq İranla Amerika arasında bir toqquşma da oldu. Və toqquşmada İran generalı, Amerika tərəfindən isə əskərlər öldü, yaralandı. Yəni, ümumiyyən görürsünüz ki, bu koronavirusla bağlı prosesdə geosiyasət və geoiqtisadiyyat ön plandadır. Və bu məsələdə xahiş edirəm, koronavirusla bağlı müxtəlif fikirlər yayarkən bu amili mütləq nəzərə alın. Siz koronavirüsü ciddiyə alıyor musunuz? Bu bir məsələdir, dünyayı şu anda təhdid ediyordur, diyor musunuz? Yoxsa canım hocam gibi bir qırtdır? Öldürməkdən ziyadə korkutmaya yönelik bir operasyon. İkinci nəzərdən qaçırdığımız məsələ isə onunla əlaqədardır ki, koronavirus tibbi-bioloji bir məhfum olsa da, koronavirusu biz daha çox informasiya müharibəsinin məhsulu adlandırmalıyıq. Çünki bugünə qədər bir çox xəstəliklər mövcud olub və bugün də xəstəliklər var. İnsanlar bugünə qədər ölüblər, xəstələniblər, insanlar kütləvi şəkildə xəstəxanalara da düşüblər, ölüblər də. Amma bununla bağlı heç bir ajitaj formalaşmayıb. Amma nədənsə koronavirusla bağlı çox böyük dünya miqyasında ajitaj yaradıldı. Bunda isə əsasən Amerikanın nəzarətində olan televiziyalar, mətbuat orqanları, dünyaya nəzarət edən belə deyək, sosial şəbəkə qurumları çox yaxşı işlədilər və insanlara psixoloji olaraq koronavirusun mövcudluğu ilə bağlı informasiyanı şuur altına yerləşdirdilər. Ona görə də biz çəkinmədən koronavirusu bioloji məhfumluqdan daha çox informasiyanın məhsulu olduğunu adlandıra bilərik. Mən sizin diqqətinizə bəzi məlumatları çatdıracağım ki, sizin daha aydın təsəvvürünüz formalaşsın. Həmin bu gedən bugünkü proseslərlə əlaqədar. Amerika Birləşmiş Ştatlarının Xəstəliklərin Nəzarəti və Profilaktikası Mərkəzi Ümumdünya Səhiyyə Təşkilatı ilə birlikdə bir məlumat yaymışdılar. Həmin məlumatda yaz deyilirdi ki, hər il dünyada mövsümi qripdən 650 min insan ölür. Eyni zamanda dünyada hər il 8 milyona yaxan insan onkoloji xəstəliklərdən ölür. Beləliklə, dünyada hər gün 150 min insan ölür. Bu insanların 100 mini yaşına və müxtəlif xəstəliklərinə görə ölürlər. Yerdə qalan 50 mini isə infarktdan, insultdan, əsasən də ürək çatışmazlığından ölürlər. 40 min insan isə acından ölür. Hər gün 14 min insan içdən, yəni spiddən ölür. Hər gün 6 min insan bədbəxt hadisələrə görə ölür. Və həmin bədbəxt hadisələrdə ölmüş insanların 3 mini sırf yol qəzalarında ölür. Gördüyünüz kimi, əziz dostlar, insanlar hər gün ölürlər. Müxtəlif səbəblərdən ölürlər. Kütləvi şəkildə ölürlər. Hətta müharibənin getdiyi yerlərdə belə bu xəstəliklərin öldürdüyü qədər insan ölmür. Bir bombalama nəticəsində 5 nəfər, 10 nəfər ölürsə, hər hansı bir xəstəliyin yayılması nəticəsində 10 min, 100 min insan ölür və gündəlik olaraq da bu proses gedir, baş verir. Ona görə də koronavirusla bağlı məsələyə dəhşətli bir proses kimi baxmağa ehtiyac yoxdur. Heç nədən də qorxmayın. Adi bir qrip virusudur. Onun ən təhlükəli tərəfi məhz İnformasiya təbliğatı əsasında insanların beyninə, şuur altına otuzdurulmasıdır. Ən qorxulu tərəfi məhz bundan ibarətdir. Son statistikaya görə dünyada koronavirusa təxminən 81 min adam yoluxub. Onun 2800 nəfəri ölüb, 31 min nəfəri isə bu virusdan sağalıb. Gördüyünüz kimi, əziz dostlar, bu virus o qədər də təhlükəli deyil. Bundan sağalmaq mümkündür. Hətta bu yaxınlarda yayılan informasiya görə
yeni doğulmuş körpədə koronavirus aşkarlayırlar. Amma 17 gün sonra həmin koronavirus məhv edilir. Yəni, körpə sağalır. Koronavirusla bağlı yayılan informasiyalara diqqət yetirərkən bir məsələni də, bir məqamı da mütləq diqqətə alın. Dünyada bütün proseslərin üzərində məhz maliyyə məsələsi dayanır. Nə qədər haqqında pis fikirlər səslənsə də, illər öncə Karl Marx deyirdi ki, insan olan yerdə onun fəaliyyətinin əsas mahiyyəti və məqsədi pulla əlaqədardır. Bu pul məsələsi bizi müharibəyə də sürükləyir, bizi bu cür tibbi, bioloji müharibələrin aparılmasına da sürükləyir və digər addımları atmağa da məcbur edir. Sizin diqqətinizə balaca bir statistikanı çatdırmaq istəyirəm. 2019-cu ildə bütün dünya ölkələrinin birlikdə ümumilli gəliri 89 trilyon dollar olub. Təsəvvür edin ki, bu 89 trilyon dolların 6 trilyonunu dərman satışa təşkil edib. Əlavə olaraq da 10 trilyon dollarını qida və su məhsullarının satışı təşkil edib. Və gördüyünüz kimi, ümumdünya ümummilli gəlirinin təxminən 16-20 trilyon dollar arası gəlirini sırf dərman və qida məhsulları təşkil edib. Belə olan halda, indi düşünün, bugünə qədər silah satmaqla varlanan silah lobbiləri bundan sonra müharibəyə əl atarmı? Silah satarmı? Açıq-aşkar müharibələr təşkil edərmi? Xeyr. Artıq bundan sonra sərmayəni sırf bioloji və tibbi müharibələrə qoyacaqlar. Onlar bu cür viruslar təşkil etməklə vaxtaşırı olaraq müharibədən, silah satışından əldə etdikləri gəlirin 10 qatını, bəlkə də 100 qatını çıxaracaqlar. Bax, koronavirusa sırf bu kontekstdən də baxın, əziz tamaşaçılar. Bugünə qədər müxtəlif viruslarla qarşılaşmışıq. Donuz qripi, quş qripi, Ebola. Bugün isə koronavirusla Lassa adlı virusdan danışılır. Lassa virusunu Afrikada buraxıblar, koronavirusu isə Avrasiya geosiyasi məkanında buraxıblar. Bir daha söyləmək istəyirəm ki, koronavirusla bağlı və bu yaxınlarda artıq haqqında məlumat yayılan Lassa virusu ilə bağlı yayılan məlumatların hər birinin əsasında maddiyyat pul dayanır. Bir məlumatda diqqətinizə çatdırım ki, koronavirusla bağlı artıq dünya mətbuatında ajiyataj formalaşanda Ümumdünya Səhiyyə Təşkilatı maraqlı bir açıqlama yaydı. Biz bu virusa qarşı mübarizə aparmaq üçün bizə 600 milyon dollar pul lazımdır. Yəni, dünya ölkələri kim istəmirsə koronavirusun təsiri altına düşsün, kim istəmirsə ki, həmin o virus gəlsin, onun ölkəsində yayılsın, buyurun bizə pulumuzu verin, bizdən avadanlıq alın, bizdən preparat alın və s. və s. Ümumiyyən, mən düşünürəm ki, koronavirusla bağlı geosiyasi və geoiqtisadi məsələləri qismən də olsa sizin üçün izah edə bildim. Sizə müxtəlif məlumatlar əsasında, qısa da olsa təhlil əsasında koronavirusu kimlərin yaydığını və ondan nə qədər qazanacaqlarını sizin diqqətinizə çatdırdım. İndi isə Azərbaycana qayıtmaq istəyirəm. Azərbaycanda koronavirusla bağlı Azərbaycan hökuməti artıq yanvar ayından bununla bağlı hökumət planı tərtib edib, Nazirlər Kabineti bu məsələyə nəzarət edir, Səhiyyə Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi, Gömrük Komitəsi, adiyyatı qurumlar artıq fəaliyyətini gücləndirilmiş şəkildə həyata keçirirlər. Sərhəd məntəqələrində gələn, gedən insanlar ciddi şəkildə yoxlanılır. Xüsusilə də haqqında koronavirusun geniş yayılmasına bağlı məlumatlar bəlli olan İrandan gələn vətəndaşlar elə gəldikləri formada kütləvi şəkildə aparılır xəstəxanalara, orada yoxlanılır, karantinə alınır, təhlükəli bir şey olmursa buraxılırlar. Əslində, bu prosesdə mətbuatımız da bir balaca, peşəkar və səbirli olmalıdır. Konkret olaraq ünvanlanmış məlumatları yaymaqla, ajiyataj yaratmaq, bununla da özünə bir prestij qazanmaq istəyən mətbuatları mən buradan qınayıram. Düşünürəm ki, Azərbaycan ictimaiyyət də qınamalıdır. Məhz onların fəaliyyətinin nəticəsidir ki, insanlar bu gün də apteklərdə növbələrə dayanırlar. Maska alırlar, spirt alırlar. Özünüz düşünün, əziz dostlar. Əgər bu koronavirus bu qədər təhlükəlidirsə
maya damcı yoluyla insanlara keçirsə, adi bir maska onun qarşısını ala bilərmi? Adi spirt onun qarşısını ala bilərmi? Mətbuat da gərək, hər hansısa bir dərman mafiyasının, pul qazanmaq istəyən qrupların əlində oyuncağa çevrilməsin. Çünki biz Azərbaycan cəmiyyətindən danışırıq, Azərbaycan ictimaiyyətinin sağlamlığından danışırıq. Tibbi, insanın səhiyyəsində olan hər hansısa problem müəyyən müalicədən sonra keçər. Amma insanlara vurulan psixoloji zərbə onun keçməsi çox böyük zaman alır. Bəlkə də mümkün olmur. Belə bu məqamda mən istərdim ki, Əli Kəlminin də fəaliyyətini qınayım. Onun trollarının, Sevinç Osman qızı, Qənimət Zahid kimi ruporlarının fəaliyyətini şiddətli şəkildə qınayım. Və düşünürəm ki, bu videoya baxan hər bir kəs, bu videonu paylaşıb digərlərini göstərən bütün şəxslər Əli Kəlminin anti-xalq və anti-dövlət fəaliyyətini mütləq qınamalıdır. Əli Kəlmin çıxır, əsassız yalanlar danışır. Güya sərhədləri bağlamamışıq, güya bu Azərbaycan daxilində viruslar geniş şəkildə yayılıb, heç kisə məlumat verilmir. Bütün bunların hamısı yalandır. Hamısı yalandır. Bugünə qədər Azərbaycanda xəstəliklərdən ölənlər var idi. Hər gün vərəmdən insan ölür, hər gün ürək çatışmazlığından insan ölür, hər gün qripdən insan ölür. Məgər bütün bunları ictimailəşdirib insanlarda qorxu yaratmaq lazımdırmı? Bütün bunları əsas götürərək biz də iddia edə bilərik ki, Əli Kəlmi başda olmaqla bütövlükdə Azərbaycan Xalq Cəbhəsi Partiyası, onun trolları, Sevinç Osman qızı, Qənimət Zahid, məhz koronavirusdan pul qazanmağa çalışan mafiyanın, lobbinin bir əlaltısıdır, ruporudur. Ona görə də onlar bu qədər canfəşanlıqla virusun təbliğatını aparırlar, insanlarda qorxu yaradırlar. Mən əminəm ki, bir müddət sonra koronavirusun vaksininin tapılacağı elan olunacaq və elan olunandan sonra elə Əli Kəlmin həmin vaksinin təbliğatını aparacaq ki, insanlar kütləvi şəkildə onu alsınlar. Çünki bundan görünür, cəhbəçi trollar, Əli Kəlmini, Sevinc Osman qızı, Qənimət Zahid kimilər qrant alacaqlar, iyanə alacaqlar. Görünür, bu işdə onların da payı var. Əziz dostlar, heç bir halda təxribata uymayın. Ajiyataj yaşamayın. Psixoloji gərginliyə düşməyin. Bütün bunların hamısı boş işlərdir. Bunların hamısı təbliğatın əsas nəticəsidir. Virus həmişə var, xəstəlik həmişə olub, insan ölümü də həmişə olub və bunların da öz səbəbləri var. Bunu bu qədər şişirdib, insanları aldatmaqla pul qazanmaq ən vicdansız əməldir ki, bunu da Əli Kərimli edir. Sağ olun dostlar, hələlik.